Bu günlərim Sadiqə Azərbaycan haqqında maraqlı suallar verəcəm. Sadiq, Azərbaycanda neçə respublika tabeli şəhər var? 14. Neçəsi Azərbaycanın əsas hissəsindədir? 11. Neçəsi Naxçıvandadır? Göstər onları. Bakı, Sumqayıt, Şirvan, Şəki, Yevlax, Mingəçevir, Gəncə, Naftalan, Xankəndi, Şuşa, Lənkəran, Naxçıvan, Culfa, Ordubad. Ay sağ ol. Azərbaycanda əhalisi ən çox olan rayon. Masallı rayon. Ərazisi ən böyük olan rayon. Ərazisindən böyük rayon Quba. Quba. Azərbaycanın ərazisinə görə 10 ən böyük rayonu. Birinci yerdə Quba, ikinci yerdə Şəki, üçüncü yerdə Abşeron, dördüncü yerdə İsmayıllı, beşinci yerdə Kəlbəcər, altıncı yerdə Tovuz, yedinci yerdə İmişli, səkkizinci yerdə Xızı, doqquzuncu yerdə Laçın, onuncu yerdə Coranboy. Ay sağ ol. Yaxşı, Azərbaycanın dəniz səviyyəsindən ən hündürdə yerləşən yaşayış məntəqələri. Quba rayonunda Xınalıq, Kəlbəcər rayonunda Yuxarı Bağırsaq. Ay sağ ol, təşəkkürlər.